Investaz investisiya şirkəti sizi salamlar. Forex bazarlarında avron dollar nisbətən məzənnəsi 1 dollar 11 sentin ətrafında ticarət edilməkdədir. Belə ki, məzənnə yenidən 1 dollar 11.70 sentə kimi bahalaşarsa və bu səviyyənin üzərində möhkəmlənərsə 1 dollar 12.80 sentə kimi də bahalaşa biləcəyi proqnozlaşdırılır. Bununla yanaşı Avropa Mərkəzi Bankının dünən yayımlanan toplantı protokolunda və digər açıqlanan makroiqtisadi göstəricilərdə Avrozon iqtisadiyyatının inkişaf etdiyi göstərilir. Enerji bazarlarında isə Avropanın Brent markalı neftinin bir barəyə qiyməti bahalaşmaqda davam edir. Artıq 50 dollar kimi bahalaşan Brent markalı neftin bir barəl qiyməti 54 dollar kimi də bahalaşa bilər. Bugün Bakı vaxtla saat 21:00-da isə Amerikanın neft qazma platformalarının sayı ilə bağlı statistik məlumatlar açıqlanacaq və bu məlumatların neft qiymətlərinə də təsir edəcəyi gözlənilir. Investaz investisiya şirkəti sizə yatırımlarınıza uğurlar arzulayır.